Türkiyə Amerika Birləşmiş Ştatlarından F-16 qırıcıları alıb. İki ölkə arasında bağlanan sazişə əsasən Türkiyə blok 70 modifikasiyalı F-16 qırıcılarını və təyyarələrin modernləşdirilməsi üçün komplektləri təhvil alıb. Bu barədə ölkənin müdafiə naziri Yaşar Gülər açıqlama verib. Nazir Türkiyəyə sonuncu təyyarə çatdırılana qədər layihənin maneəsiz şəkildə başa çatacağına dair ümidini ifadə edib. Onun sözlərinə görə Ankara və Vaşinqton rəsmiləri hələ də sazişin detallarını müzakirə edir. Bu yeni alınan 40 tane uçak kadar önemli olan şey mevcut uçaklarımızın modernizasyonudur. Burada da Türkiye'nin esas amacı kendi 5. nesil savaş uçağı olan Kaan'ın envantere gireceği 2028-2030 yıllarına kadar ihtiyacı olan hava gücünü kuvvetli ve kudretli bulundurmak ve bölgesel tehditlere karşı hazır olmaq içindir. Daha əvvəl rəsmi Vaşinqton Türkiyəni S-400 kompleksinin alınmasına dair Rusiya ilə müqavilə bağladıqdan sonra F-35 qırıcılarının çatdırılması proqramından çıxarıb. Birləşmiş Ştatlar Türkiyədən Rus sistemlərindən imtina edib Patriot sistemlərinə üstünlük verməyi tələb etsə də, rəsmi Ankara bunu qəbul etməyib. Birləşmiş Ştatlar öncə bu səbəblə F-16-ları göndərməyəcəyini bildirsə də, nəhayət ölkələr arasında razılığa gəlmək mümkün olub. Bunların sadece Türkiye'nin Rusya'dan S-400 almasına bağlamak mutlaka yanlış olacaktır. Türkiye'ye karşı Amerika Birleşik Devletleri'nin uzun bir süredir çevreleme ve kuşatma hamleleri olduğu es geçilmemelidir. Bunlar mutlaka gözden kaçırmaması gereken bir husustur. Irak'ın kuzeyi, Suriye'nin kuzeyi, Doğu Akdeniz, Yunanistan, Bulgaristan, Gürcistan ve nihayetinde Ermenistan bölgelerine ve Ukrayna-Rusya savaşı bahanesiyle Ukrayna bölgesine yerleşen Amerika Birleşik Devletleri resmin büyüğüne baktığımız zaman Türkiye'yi kuşatmakta olduğunu görmekteyiz. Bu ilin fevralında Birleşmiş Ştatlar Kongresi NATO müttəfiqlərinin silahlanmasında əməliyyat uyğunluğunu təmin etmək məqsədilə Türkiyəyə 40 yeni F-16 qırıcısının çatdırılmasını təsdiqləmək qərarını elan edib. Ankaranın Vaşinqtondan F-16 qırıcılarını alması iki NATO müttəfiqi arasında hərbi əməkdaşlığın güclənməsinə imkan yaradacaq. Eyni zamanda Türkiyənin hərbi aviasiyanın modernləşdirilməsinə töhfə verəcək. Bu saziş həmçinin Türkiyənin müdafiə sənayesinin inkişafı baxımından da əhəmiyyətli rol oynayır.